Son illərdə Azərbaycanın regionlarında aqrar sektorda istehsal imkanlarının artırılması, o cümlədən ölkə üzrə ərzaq təminatının möhkəmləndirilməsi məqsədi ilə həyata keçirilən tədbirlər çərçivəsində toxumçuluğun inkişafına da böyük diqqət göstərilir. Görülən işlərin davamı olaraq Dövlət Toxum Fondu tərəfindən toxumla təchiz edilən sahələrdə monitorinqlər aparılır. Hazırda Füzuli rayonunda toxum əkilmiş sahələrə baxış keçirilir. Fermer və təsərrüfat sahiblərinə səpəndən sonra aparılacaq aqrotexnika qulluqla bağlı tövsiyələr verilir. Dövlət toxum fondu tərəfindən ötənil 340 ton elit buğda toxumu ölkəmizə idxal olunmuşdu. Bu 340 ton elit toxum respublikamızın müxtəlif regionlarında əkilmişdi. Hazırda Dövlət Toxum Fondunun aqronomu və mütəxəssisləri tərəfindən həmin regionlarda monitoring işləri aparılır. Təsərrüfat sahibləri, fermerlər ilə görüşlər keçirilir. Onlara aqronom məsləhətləri verilir. Qızılur rayonunun Aşağı Kütməhmutu ərazisi deyilən ərazidir. Deməli biz bura əsasən 5 hektar ərazidə Rusiya Federasiyasının Krasnodar vilayətinin elmi tədqiqat institutundan gətirilmiş Tanya sortunun səpmişik və gördüyünüz kimi hal-hazırda çox yüksək bitişə alınmış. İnkişafı çox gözəldir. Quraxlıqla davamlı, həm məhsuldar sortdu, pasxastelinə davamlı, o cümlədən yatmaya davamlı olan sortdur. Biz ona görə də bu toxumlardan daha geniş istifadə edirik.